Salam dostlar. Çəngəllik riyazi maşınlarda önə və arxaya doğru aşmanın səbəbi nələrdir? İlk növbədə çəngəllik riyazi maşınlarda artıq yüklənmədən, yəni yükün artıq olmasından önə doğru aşma və yaxud arxaya doğru aşma baş verə bilər. Ondan sonra yükün yuxarıda olması, yəni yükün hündürdə olması çəngəllik riyazini önə aşırda və yaxud arxaya aşırda bilər. Əyləcin qəfil basılması və yaxud yerindən sərt, yəni formada maşını idarə etdiyi də, yəni yerindən götürdüyü də bu hadisə baş verə bilər. Yer səthinin, yəni qeyri-stabil zəmin olaraq, yəni qeyri-stabil zəminlərdə də bu proses baş verə bilər. Adətən enişlərdə, yoxuşlarda, hərəkət zamanı da avadanlığı önə və yaxud arxaya doğru aşması baş verə bilər. Videolarımızı izləməyə davam edin, salamat qalın.